Axşamınız xeyir. Carçı regionun bugün olan buraxılışını təqdim edirik. Salyanda ilin birinci rübünün yekunlarına dair hesabat yığıncağı keçirilib. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, məhsul buraxılışının həcmi ötən ilə nisbətən 2,5% artaraq 41,1 milyon manata çatıb. Qət təsərrüfatı məhsullarının həcmi 696 min, sənaye məhsulunun həcmi 11,7 milyon olmaqla yanaşı 186 yeni iş yeri yaradılıb. İqtisadi inkişafın rayonda abadlıq quruculuq işlərinə böyük təkan verdiyi vurgulanıb. Qeyd edilib ki, park və xiyabanlar abadlaşdırılıb. Hazırda 11 küçədə yenidən qurma işləri aparılır.